Bağda karantin qaydalarına əməl etməyən çay evlərində polislər tərəfindən reid keçirilib. Reid zamanı paytaxtın Nizami rayonunda yerləşən Vien çayevində müştərilərlə köməyiləşən 4 nəfərin qəlyanalandan istifadə etdiyi müəyyən edilib. Həmin şəxslər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və hər biri 200 manat miqdarında cərimə olunub. Obyekti işlədən Quşqar Hüseynov isə polis əməkdaşlarının dəfələrlə etdikləri xəbərdarlıqlara baxmayaraq onunla aparılan profilaktik söhbətlərdən nəticə çıxarmadığı üçün 4000 manat məbləğində cərimələnib. Həyatı keçirilən daha bir tədbir zamanı Xətai rayonunda yerləşən Legend çay evində karantin qaydalarının pozulduğu müəyyən olunub. Tədbir zamanı sanitar karantin normalarını pozan 10 nəfər 200 manat. Obyektin sahibi Fuad Axundov isə 4000 manat məqdarında cərimə olunub. Analoji tədbirlər Xətai rayonunda yerləşən Samovar və Kristal çay evlərində də həyata keçirilib. Söz-gedən məkanlara baxış zamanı müştərilərə qəlyan tütün məhsulu təklif edildiyi müəyyən edilib. Həmin obyektlərin ticarətçiləri Necat Həşimov və Asif Şahnəzə Eləcə də karantin qaydalarını pozan müştərilər müvafiq qaydada cərimə olunublar. Qeyd edək ki, istifadəsinə icazə verilən kafe, restoran və çay evlərində bundan sonra da sanitar karantin qaydalarının tələblərinə əməl olunmasına nəzarət məqsədi ilə polis əməkdaşlar tərəfindən müntəzəm olaraq profilaktik tədbirlər davam etdiriləcək.